Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən şəhər sakini Bahadir Əzizov saxlanılıb. Baxış zamanı onun üzərindən ayrı-ayrı qablaşdırılmış narkotik vasitə olan marixuana aşkar olunaraq götürülüb. Ekspertizaya təqdim olunan həmin narkovasitənin 6,92 qram qurudulmuş marixuana olması barədə rəy verilib. Onun narkotik vasitələri əldə etdiyi mənbə də müəyyən edilib və narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olunmuş Talih Qədirov da saxlanılıb. Onun yaşadığı evdə aparılan əməliyyat axtarış tədbirləri zamanı otaqda və zirzəmdə ayrı-ayrı yerlərdə qablaşdırılaraq gizlətdiyi ümumi çəkisi 951,26 qram olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Faktla bağlı Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb.